Bəli, artıq 2 ay sonra əziz izləyicilər, Elvin sevərlər və maşın sevərlər. Elvin sevərlər kimdir? Sırf mənə görə baxanlar, mənim səmimi, dəyərli izləyicilərim və avtomobil sevərlər. Bir insanlar var ki, məndən xoşları gəlmir, amma avtomobil üçün baxırlar. Hər birinizi xoş gördüyü axır ki, mən gəldim. Bildiyiniz kimi, atamın vəfatından sonra sizlərdən ayrı qalmışdım və siz izləyicilərimə çox darıxmışdım. Və bugün mən həqiqətən də izləyicilərimin məni nə qədər çox istədiyinin şahidi oldum. Həm bugün, həm dünən, həm atamın dəfni zamanı, yas prosesi zamanı, atamın vəfatı zamanı başsağlığı deyən, başsağlığı mesajları göndərən hər kəsə bir daha öz çox sağ olumu deyirəm, əziz izləyicilərim. Siz necə ki mənə dəyər verirsiniz, bax eynən hər birinizdə, hər birinizin fikirləri mənim üçün qiymətlidir, dəyərlidir və bugün bu şaxda, bu soyuq qətiyyən zərrə qədər mənə təsir eləməz. Çünki sizlərin sevgisi, sizlərin mənə olan inamınız, səmiyyətiniz mənim ürəyimizdir. Mən atamın vəfatı zamanı, dəfn zamanı izləyicilərimiz sayəsində, Rusiyada olsun, Zaqatalada olan izləyicilər olsun, dünyanın dörd bir tərəfindən izləyicilərim dəstək oldular. Belə deyim, əlimi cibimə atmağa imkan vermədilər. Dəfnin bütün xərclərini çəkdilər. Mən bir daha həm izləyicilərimə öz təşəkkürümü bildirirəm bu səmimiyyətləri üçün və bu dayaqlar üçün. Və mən də söz verirəm ki, artıq qarşınızdayım və bundan sonra sizin istəkləriniz üçün, insanlara fayda vermək üçün, cəmiyyətə, insanlara fayda vermək üçün gəldim, qarşınızdayam. Bəli izləyicilər, keçirik maşınlara baxmağa və bugün sezon açılışının ilk maşını sizlər tərəfdən daha o qədər çeşka yazırsınız. Bu nə çeşka sevgisidir, bu nə çeşka marağıdır, mən başa çə bilmirəm qardaş, mən başa çə bilmirəm də. Və bugünlərim gəldi, elə izləyicimizin, daim izləyicimiz var ki, Murad adı, Murad qardaşımız, elə səhərdən akşama qədər baxır, maşın əvəz gəldi. Bu maşın bir xəstəlikdir, damarımıza keçib qardaş. Sigaret kimi bir şeydir. Sigareti tərgidənmirsən, bu maşın sevgisini tərgidənmirsən. Əlbəttə ki. Düzdürmü? Bax, çeşka almaq istəyənlər, C-Class Mercedes almaq istəyənlər, ekonom maşın almaq istəyənlər ekrana biraz da yaxın yerləşin. Çünki Murad bəyin xüsusi bir təklifi var sizlər üçün. Bax, qısaca deyək, bu maşının ili nədir? Maşın 2000-ci ildir, gördüyünüz kimi. 2 motordur, Yaponkadır, 0 solda olan modeldir. Maşının heç bir problemi yoxdur. Maşının 2 dənə görsən kosmetik işləri var, zıq-mızıqlarda o da uzaq yollarda, dalın yollarda daşmaş, belə xırda maşınlar, böyük maşınların altından çıxan xırda daşlar. Başqa özüm gündəlik sürdüyüm maşındır. Benzin tələbatı 9-10.5 belə işlədir. Yəni trasda şəhərçi 9-10.5, trasda da 7-8-dir. Bəzi görürsən Koreya avtomobillərinə fərqli olaraq bunun komfort üstünlüyü var. Həm komfortunda baxmayaraq ki 2000-ci ildir, heç bir komfortunu itirməyib. Bəli, əziz izləyicilər, bu günləri ekonomik sinifə aid olan Hyundai Elantra'nın yanındayam. Qara rəngli bir avtomobildir və gördüyünüz kimi avtomobil Amerikankadır. Amerikanka. Maşın Amerikanka olduğunu hardan bilirik? İlk öncə baxın, buradakı bu Atrajitel dediyimiz paranın yanındakı Atrajitel'dən bilirik ki, avtomobil Amerikankadır və bu avtomobil 1.8 mühərriklidir. Bugün bazarda Elantralara çox tələbat var və bu Elantranın sahibi 21 min manata təklif edir. Deyir təbii real alıcı olarsa qiyməti də münasib edəcək.
ekonomik maşın aktaranlar üçün bu günləri qara bir Opel'in yanında həm də maşın furqondur. Yəni ailəvi maşındır, mexanikadır. Motoru nədir bunun, qardaş? Motoru Ekotek motordur, 1.4-dür, sefli motordur. Ekonomik motordur, yəni normal motordur, işləməyə də bir problem işləyir. Yəni rahat, sakit işləyir, xaricdən gəlmə maşındır. Bax, bu maşın sahibinin adları nədir, qardaş? Adınız nədir? Azər. Azər, sizin adınız? Nəzmətdim. Çox gözəl, şad oldum. İlk öncə deyirəm, Allah bazar versin. Sağ olun, çox sağ olun, minnətdarım. Bu Opel'dən başı çıxana sahibinə qismət olsun deyə, çünki qismət Allahdan. Pis maşın yoxdur, pis sürücü var. Maşına baxmasan qardaş, bu maşın... Elədir, elədir. Bu motorun nə motordur? Opel Ekotek olur, düzdürmü? Bir də olur sadə motor. Bəli, bəli. Nə motordur bunda? Ekotekdir, 1.4 motor, sadə motordur, seflendir. Bir də buna çərdiniz, mən tapam bilir. Ekotek motordur, seflendir. 1.4 damı Ekotekdir. Bəli, bəli, yəni çox ekonomikdir. Zəmanə maşında, 3000-də yəni. Bu maşın xoddaydı. Bəli, bəli. Ha, eşidilmir ki səs. Mən də deyirəm bayaqdan. Xoddadır. Maşallah, maşallah. Yəni maşının səsi eşidilmir. Gələ belə qulağımı belə dayanım, bu maşının səsini eşidim. Bu avtomobilin kapotunu bağlayırıq. Bildiyiniz kimi Meganlarla bərabər ən çox gətirilən maşınlardan da biri buydu. Yəni ekonomik sinifdə olan. Bir Megan gətirdilər, furqon Meganlar. Bir də bunları. Bax qardaş, neçəncə bazardır bu bazarları? Bu bazarda ikinci bazardır. İkinci bazardır. Onu da Bakı bazarına gəlmişdiniz. Yox, onu da Sumqayıt bazarına çıxmışdı. Haa, Sumqayıt. Orada necə idi vəziyyət? Orada tələbət daha çox sovet maşınlarındadır. Yəni daha çox 07-dir, 06-dir, yəni belə maşınlardır. Biraz qiyməti yüksək maşınları bura daha yaxşıdır. Yəni çünki alıcılar ora sovet maşını daha üstünə gəlirlər. Yəni mən elə fikirləşirəm. Saat neçədə gəlibsiniz ki, bax bu qəşəng yeri tuta bilibsiniz bazarın girişində? Saat 6-da biz buradayıq. Yəni hamımız yəni burada yuxu alırıq, səhərdən gəlirik ki, yəni yer tuta bilək, yəni sataq. Necədir, yaraşır? Həqiqətən mənə yaraşırmı bu maşın? Bazarın gözü, gülü, çiçəyi Renault-un Megan modelinin Scenic növü. Renault dediksə, Megan dediksə ilk yada düşən əlbəttə ki, ekonomiyadır. Ekonomiya və dizel. O dizelin məşhur taqqıltısı. Amma bu taqqıltı əlbəttə ki, bunlar Avropada sürülənir, bizim taqqıltını eşidə bilmərik. O ki, gəldi Azərbaycana dizel maşınlar, başlayır taqq ataraq taqqıldamağa. Və bugün bu maşın Avropadan gəlib Azərbaycana, ekonomik maşını axtaranlar gözünüz burada olsun. Bu avtomobili sahibi çox münasib qiymətə təklif edir. Deyir ki, maşını satıb gedirəm deyir. Qardaş, gedirəm, istəmirəm deyir, çıxıb gedirəm deyir. Və dəyərinə, elə o gətirdiyi gömrük xərci, yol xərcinə deyir, maşını satıram deyir. Bir manatda mənə xeyir lazım deyil. Bu maşını istəyənlər, ekonomik maşını axtaranlar, mütləq zəng vurun, bu fürsəti qaçırmayın. Bu maşını istəyənlər çoxdur, amma bu maşından bir dənədir.
Bəli, əziz əzizlər, bu günlərin bədəndə maşın bazarında artıq üçüncü elatradır ki, yaxınlaşmışıq. Bazarda yaman elatralar çoxdur. Şahin bəy, nə məsələdir bu elatraların belə bolluğu? Sərf eləyir ona görə, ekonom klasdır və bugünkü gün qiymət baxımından da məsələn 10-15 il köhnə digər markalı avtomobillərə pul verməkdənsə məsələn məsləhət olardı ki, belə modellərə, yəni Hyundai, Kia modellərinə üstünlük verilsin. Hansı ki, yəni göründüyü kimi yeni avtomobildir və istəyirsiniz baxaq, gəlin bir yerdə baxaq. Bunun bagajı qabaqdan açıq. Bagaj biabırçılıqdır. Və bagajda açmını, amma təsəvvür edəyim ki, açdıq bagajını, yəni çünki bir neçə maşın sənin üçün artıq bagajı, yəni böyük bir bagajı var. Burada maşın sahibinin Instagram hesabı da var, follow edə bilərsiniz. Baxın, Fərid, altdan xət 864. Yəni follow edəyim. Qaqaj simpatikdir qaqajda. Nazlı xanımım, həmcə siz gələsiniz, Nazlı xanım. Nazlı xanım gəldi. Arxasında Fərid yansını görməsən, deyərdim ki, maşın sizindir, da rolun dalından düşdünüz, day Nazlı xanım. Burada nə var ki? Qəşəy maşında, Allah xeyirlisindən etsin, əsas odur ki, alıcısı olsun, xanım da alıb idarə eləyə bilər. Bunda Elantra moddan düşməyən bir avtomobildir. Yəni ki, məlumatı izləyicilərimizə sən artıq çatdırmışsan. Ay Nazlı xanım, çatdırmışsan. Mən də buna çox şadam, yalnız bir havadır. Donacaqsınız, ay Nazlı xanım, dondunuz siz. Mən artıq bu maşıda... Soyuq apardı, qal apardı sizi.